Bəli, bu Avropanın qərbin reallığıdır. Ərzaq təhlükəsizliyi və yaxud da keyfiyyətli ərzaq təminatı hər bir ölkə üçün vacib strateji məsələdir. Söhbət qidadan düşmüşkən, son illər daha çox rast gəldiyimiz problemlərdən biri də bölgələrdə at kəsib ətini mal ətadı ilə gətirib paytaxta satmaqla bağlı olur. Bu gün də belə faktlar mövcuddur. Əslində, at əti satmaq qanunla qadağa deyil. Sadəcə problem alıcını aldadıb ona bu məhsulu mal əti adı ilə satmaqdadır. At sahibləri bilsinlər ki, belə uğrun hərəkət edib sonda küllü miqdarda cərmələməkdənsə diri atlarını ölkə xaricinə sata bilərlər. İndiyədək ancaq Qazaxıstana 5000-dən çox ətlik at satılıb. Sədaqətli heyvan olmaqla yanaşı fermerin yaxın köməkçisidir. Ona işlərin vaxtında görməsində çox böyük yardım edir. Lakin müəyyən vaxt keçir, at ya qocalır, yaxud da xəsarət alır. Belə olan halda fermerə həmin atı saxlamaq sərf eləmir. Elə bu səbəbdən də bir çoxları həmin atları meşəyə buraxır, ya da dəyər dəyməzinə satır. Bundan istifadə edən bəzi işbazlar da həmin heyvanları fermerlərdən su qiymətini alır. Sonra da onu kəsərək ətini paytaxta gətirməyə cəhd edir. Bakı şəhərində əhalinin sayı çoxdur. Cürbəcür emal müəssisələri var. Onunla bağlı hər zaman çalışırlar ki, gizli yollarla olsa belə at ətini Bakıya gətirsinlər. Bizim Bakı Bataqlıq İdarəsi bununla bağlı mütəmadi tədbirlər aparırıq. İl ərzində istər paytaxtda, istərsə də bölgələrdə bu cür onlarla faktda rast gəlmək mümkündür. Bir neçə gün öncə Bərdədə iki atın kəsilməsi, daha sonra Balakən sakini çəkisi 500 kilograma yaxın at ətini satmaq istəyən zaman saxlanılıb. Naftalan sakini isə əvvəl həyətində saxladığı atı kəsərək dana əti adı ilə satır. Qazancdan tamahlanan İman Əskərov Bərdədən daha bir at alaraq kəsir. Artıq tamah baş yarar, deyir atalarımız. O 67 kiloqramlıq əti satmaq istəyərkən saxlanılıb. Bunu Çimkədən çıxardıram, 10 kilosunu evə özüm istifadə eləmişəm. Birini kəsmişəm, bu ikincidir. Qalanı da satmışam. Satacağım. Dan ətlə adından satıram. İntası iki qohuma daylaq ət adından verirəm. Bunun kilosunu neçə satacağım? 10 marta. Araşdırma zamanı müəyyən olunmuşdur ki, Əsgər Ümən Əlioğlu başqa yerdən aldığı mal ətinin başını və ayaqlarını qoymaqla ətin mənşəyini aldadaraq, yəni mal əti kimi təqdim edərək o formada əhaliyə satışını həyata keçirilmişdir. Düzdür, at ətinin satışı qanunla qadağan edilməyib, amma həmin ətin ata aid olduğu mütləq bildirilməlidir. İşbazların daha çox qazanc götürmək istəyi isə buna mane olur. Harama əl atmaqdansa dediyimiz o işbazlar düzgün yola gəlib at ətini xaricə də göndərə bilər. Üstəlik yaxşı pul da qazana bilərik. Çünki hazırda at əti ixrac etməsək də diri atların xarici ölkələrə satışı ilə məşğuluq. Bu ilin 9 ay ərzində 5034 baş at Qazaxıstana satılıb. Həmin dövlətin tələbinə uyğun olaraq atlar müayinədən keçirilir. Qrip xəstəliyinə, infeksion anemiya, cütləşmə xəstəliyinə və manqo xəstəliyinə görə yoxlanaraq ixrac edilir. Əsasən o cins olmayan çıxdaş, damarlıq üçün yaraşlı atlar göndərilir kəsim üçün. İxracatçı Anar Qasımov bildirir ki, Qazaxıstanla müqavilə bağlayıb. Müqaviləyə əsasən yaşı ondan çox olan atları Respublikanın müxtəlif bölgələrindən alaraq bir müddət saxladıqdan sonra ixrac edir. Alıram 3 ay, 4 ay özüm atlara xidmət eləyirəm, atları kökəldirəm. Bir 10 yaşında atlar, 12 yaşında atlar, 13 yaşında atlar göndəririk Qazaxıstan ölkəsinə. Elə bir partiya olur, 43 dənə göndəririk, elə partiya olur, 45 dənə göndəririk, elə partiya olub 80 dənə göndərmişik, elə partiyamız olub 90 dənə göndərmişik. Anar Qasımov bildirir ki, hazırda tövlədə 83 atı var. Yaxın günlərdə onları Qazaxıstana göndərəcək. Anar bildirir ki, hər atı da xaricə satmaq olmur. Gərək heyvan ilk növbədə sağlam və kök olaq, qiymətinə gəlincə isə... Elə bir at var, alıram 200 manata, elə bir at var, alıram 150 manata, 180 manata, 210 manata, razını qiymət alıram, 150 dollardan Qazaxıstan ölkəsinə ixrac eləyirəm atları. Hər halda yeni bir biznes növüdür. Üstəlik də ölkəmizə valyuta gətirir. At ixracının geniş vüsət alması bu sahənin inkişafına da gətirib çıxara bilər. Hazırda ölkəmizdə atların sayı 75 mindən çoxdur. Bu heyvana tələbatın artması vətəndaşları daha da həvəsləndirəcək. At az xərc və az əmək tələb edən heyvandır. Onu yetişdirmək daha asandır. Atın ixrac edilməsi ölkəmizdə qanunsuz at kəsimlərini də qarşısına ala bilər.
Bu qanunsuz işlə məşğul olanlara qarşı daha ciddi tədbirlər görülsə və cəzalar bir qədər də sərtləşdirilsə, haram yolla pul qazananlar da bu dırnaqarası əməllərindən bəlkə əl çəkərlər. Kərəm Ələsgərov, Zaur İsmayılov, Aytin Əhmədova, həftə sonu üçün.